Böyük Britaniya hərbi dəniz qüvvələrinə aid olan iki gəmi Qara dəniz sularına daxil olacaq. The Times nəşrinin məlumatına görə bu may ayında baş verəcək. Sözgedən addımın Ukraynaya dəstək məqsədi ilə atıldığı bildirilir. Hazırda gəmilərin Aralıq dənizində olduğu və tezliklə hərbi dəniz qüvvələrinə aviadaşıyıcı zərbə qrupundan ayrılaraq Qara dənizə istiqamətlənəcəyi qeyd olunur. Bosfor boğazı vasitəsilə Qara dənizə daxil olacaq gəmləri göyərtisində F-35B qırıcılarını daşıyan və Aralıq dənizində qalan Kraliça Elizabeta aviadaşıyıcısı qoruyacaq.